Bugün Novruzun 3-cü çərşənbəsi, yel çərşənbəsidir. Yel çərşənbəsi günündə əsən isti külək yazın gəlişindən xəbər verir. İnanclara görə bu çərşənbədə oyanan yel külək oyanmış suyu odu hərəkətə gətirir. Şifahi xalq yardıcılığında yelin tanrı olması ilə bağlı müxtəlif nəğmə, əfsanə, rəvayət, mif, inanc və məsəllər yaranıb. Və yel çərşənbəsində yellərin olması, yel əsərsə, təbiətdə ağaclar çiçək açar və orada çiçək açması o deməkdir ki, tozlanma var, artıq məhsuldarlıq var. Yelin olması, qədim dünya görüşdə yel dəyirmanları hərəkətə gəlirdi, insanlar o taxıl zəmlərindən topladığı məhsulları yel dəyirmanlarında o belə deyək də məhsul şəklində gətirirdilər. Yel vasitəsilə insanlar uzaq səfərlərə çıxardılar, yelkənli gəmilərdə. Bunlar hamısı küləyin yəni belə deyək də əhəmiyyəti ilə bağlı idi. Folklorşünaslarımızın fikrincə əski etiqadlara görə torpağın altında qara nəhrdə yatmış 4 cür külək yer üzünə çıxaraq müxtəlif libaslarda özünü göstərir. Mifologiyamızda ağ yel ağ, qara yel qara, Xəzri göy, gilavar qırmızı libasla təsvir edilir. Yel çərşənbəsi günü yel bu 4 yel ilə birləşib dünyanı dolaşır. Ərzi gəzib oyanmış suyu odu hərəkətə gətirərək yazın gəlişindən xəbər verir. Bu yel su, od, torpaq deyirik. Bu əslində qalında bu 4 ünsür dünyanın yaranmasını rəmzləşdirir. Bilirik ki, dünya bu 4 ünsürün üzərindədir. Bu maddi ünsürlər dünyanın yaranmasının əsasını təşkil edir. Və insan da bu çərşənbələrdə bunu qeyd etməyi ilə biz sanki dünyanın yaranmasını bayram edir. Həyatın, insanın özünün və dünyanın olan münasibətini bu şəkildə, dünyaya olan münasibətini insan bu fəlsəfədə, bu ünsürlərə olan münasibətdə qoruyub saxlayıb. Yel çərşənbəsi günü tonqallar qalanır. Evlərdə südlü plov və ya bulğur aşı bişirilir. Süfrəyə daha çox quru meyvə və dənli bitkilərdən hazırlanmış çərəzlər düzülür. Qadınlar axır çərşənbə üçün hazırlıqlar görürlər. Qeyd edək ki, Azərbaycanda ilaxır çərşənbə, yəni torpaq çərşənbəsi martın 14-də qeyd olunacaq. Azərbaycana yaz fəsli martın 21-də Bakı vaxtı ilə saat 01:24-də daxil olacaq.